Allahın adı ilə bugünkü işimizi başlayıq. Biz, mən bugünləri istəyəm, hobiyəni sizə öyrədəm. Bu vəsailələrə niyazımız vardı. Bir dənə şişə, hobiyə, hobiyənin yeri, bəd qəyti, sumbata, bəd neçə dənə şəkillərdir. Bir seri parça lazımımız vardı, zampix idi, çarçanı bir-birinə yapışdırmaq üçündür. Bir seri də bu parçalardır. Mən bu şəkili intiqab eləmişəm. Həzrəti Əlinin adıdır. Əvvəl biz gələcəyik, bu şişəni qoyacaq, hobiyəni də qabaqdan qoymuşuq, qızıbdır. Bəd bu çəsbi əvvəl qoyacaq onun altına, şişənin üstünə qoyacaq. Bəd bu parçanı bu halətdə qoyandan sonra bu şişli qoyacaq onun üstünə. Bəd doğruha doğru bunu xali eləyəcəm. Hobiyəni səy eləyin, bu cür üstə tutasınız ki, xali eləyək bunu. Doğruha doğru bunu xali eləyək. Əlinizi möhkəm də bu əbzarın üstünə qoyasınız ki, bu tərpənməyə. Bunu neçə dənə də eləyə bilərsiniz, çıxardasınız, halət et tablo işləyəsiniz. Bunu indi mən bundan ayrıyam. Bunu eləm mən kamil coda elədim. İndi bunu bir alaha parçanın üstündə gələk mən yapışdıram. Bəd üçünü qoyacaq onun üstünə, tabu yapışaq.
sonra şişəni qoyacaq içinə. Bunun altına. Bəd. İstəyək bu möhkəm ola. Bu halətdə buna tikiş birazcıq. Burha dur. Əlimizi bərəncə üstünə qoyuq, bu möhkəm olar. Yuğulub eləyəndə açılmıyor. Bu xətkeş ilə bunun doğru xali eləyəcəyik. Bunu döndürəcəyik bu tərəfə, dur-ha-dur. Bu halətdə saf eləyəcəyik. Bizim işimiz sona çatdı. Sizi gələn bərnaməyən kimin hamısı Allah'a tapşırın.